Mən həqiqətən də bu hissəsi o qədər dəhşətlidir ki, mən bunu dilimə gətirib danışmaq belə mənə çox çətindir. İnandırım ki, çox çətindir. İnanın. İlqar, bilmirəm indi hal-hazırda nə hisslər keçirdirsən sən. Amma doğrudan da çox dəhşətli bir hissdir ki, sən bir proqrama qatılasan və orada 40 ildən sonra, 42 ildən sonra yavaş-yavaş o düğünlər açılmağa başlasın. Gör neçə müddətdir ki, biz bunu müzakirəsini eləyirik. Sadəcə olaraq iradəyə hər dəfə rəhliyə belə baxanda ürəyim parçalanır. Həqiqətən ürəyim parçalanır, İlqar. Heyif sənin anandan. Heyif, heyif. Və sənə bir şey də demək istəyirəm. Sənin anan tərəf çox sayılan, seçilən, dəyərli, namuslu, qeyrətli. Həmin bölgədə həqiqətən də yaxşı mənada barmaqla göstərilən dayıların, yaxşı mənada barmaqla göstərilən xalaların, yaxşı mənada gözəl bir ailə. Sadəcə olaraq bu ailənin faciəsi Rəhilənin qoşulub qaçması ilə başladı. Hansı ki, Badış heç cürə söylüyürlər ki, mənə gələn mesajlarda söylüyürlər ki, Badış istəmirdi ki, nənən Badış istəmirdi ki, Rəhilə Tofiqə ərə getsin. İstəmirdi, bəli, istəməyib. Əslində, Rəhiləni belə daşqalaq eləməklərinin, dalınca gəlməklərinin, yığıb aparmaq istəməsinin də səbəbkarı məsələ bu hadisə olub. Sən ana tərəfindən neçə illər uzaq düşmüsən və səni başqa cürə başa salıblar. Amma çox təəssüf, çox təəssüf. Bax, rəhmətliyin şəkilini gətirin ekranlara, Badışın. Bu, onun ölüm yatağındaydı. Bu, 2018-ci ildə çəkilmiş şəkillərdir. Badışın şəkilləri. Buna da imkan vermədilər ki, son canında da özümü tanıtdırım. Daim qayıtdı, dedi ki, Samirin dostu kimi gedir onun yanına. Sən nələrin şahidi oldun, Badış nənə? Hansı sirləri özündən apardın, Badış? Söyləmədin heç nəyi. Demədin heç nəyi. Kəş ki, bircə kəlmə bilsəydin ki, başının üstündə dayanan Rəhilənin oğludur. Və sən heç olmasa o dünyaya bir vicdan əzabı ilə getməzdin, hər şeyi açıb danışardın İlqara. Bir telefon zəngimiz olacaq bugün. Bugün çox sirlərin üstü açılacaq bu studiyada. Bugün DNK-nın analizi, DNT analizinin cavabları bəlli olacaq. İlqar, danış da, götür mikrofonu. Bax, anan sağ olsaydı, nə söyləyərdin Rəhiliyə? Nə deyərdin? Sinəmi açıb içində, ürəyimin yanında saxlayardım. Niyə yaşatdınız mənə bunu? Niyə demədiniz bunun məzarını mənə? Niyə? Nə idi səbəbim? 3 yaşında, 4 yaşında uşağım nə günahı var?
ölseydim günahsız öləcəydim. Niyə dayılarım demədi, niyə mənim xalalarım demədi? Hamısı başından elədi. Bəlkə mən pula eldim sizə. Axı bu nənəmi mən əllərimdən qəbirə qoydum. Famil dayımdan. Bu qədər ataman idiniz, bu qədər kəsən idiniz, çıxın də qabağıma. Hindi ana sümirləri axtarıram, hindi ana ruhu axtarıram. Hələ hindi yazan anama Quran oxutdurmamışam, harasına? Emanet ettim, eller kadir kıymet bilmiyor annem. Senin kadar kimse sevmiyor annem. 41 yaşıma kadar axtarıb tapmadınız. 41 yaşım vardı 2018-ci ildə. Niyə axtarmadınız? Hüzurlara başı qarışarcam mənim baş, hüzurdə baş, hər kəsin başı qarışmışdı. Məni yola verdilər. Hüzurdan sonra getdim üzümə qapı açmadılar. Həmin bu arvad idi ki, get Şamil gələcək, avçarkan üstümə bıraxdı. Ananı kıl əvəz eləyə bilməz, ananı qızıl əvəz eləyə bilməz. Anam olaydı burada. Hamının qabağında ayağımdan öpərdim. Nə qədər mən anasız yaşadım. Hər şeyim məhv oldu. Həyatda yaşamaq istəmirəm. Bəlkə də bilsəm ki, kim öldürüb onun bəlkə də doğram-doğram eləsəm də ürəyəm soymaz. Bəs niyə bədbax oldu getdi bu arvad? Ölümündən sonra dəli oldu ki, həqiqət beləmsiniymiş. Özür istəyirəm. İlqar. Aslan kimdir? Bibin oğlu Aslan var. Bibi oğlu Aslan var. Xalan oğlu ya bibin oğlu. Ata tərəfimdən olsaydı bilərdim. Yəni ki, belə batsından, yəni batsı uşaqlarına. Ana tərəfim heç birini tanımır. Ola bilər olsun, bəlkə də mən yalan danışmaq istəmirəm. Anamın təvəllüdünə qədər bilmirəm mən. Anamın doğru adına qədər bilmirəm mən. Arvadı vardı. Şamil ki yağın ki bunu eləyibsə arvadına deyibdi. Atanın baldızıdır. Babanın baldızıdır. Vəli kişinin baldızı Xədicə. Tanıyırsan? Eşitmişəm, var elə bir adam. Olub da ya. Və baldızı oğlu da Yusif. Aslan Yusif oldu. Deməli, Rəhilə... Saatlıda Anan adlı bir qadının evində qalır. Anan adlı bir qadının evində qalır. Və onu aldadırlar baldızı, Vəlinin baldızı ilə oğlu Xədicə və Aslan Yusifov. Vəlinin baldızı. Haha. Mən bu balışın bacısı da. Aynen, var. Düzdü mü? Ya. Hemen bu balışın bacısı. Düzdü. Bəli. Var, elə bir bacısı. Və baldızı oğlu Aslan Yusifov. Onlar gətirirlər Xədicəni hemen ananın evindən yeri. Həmin o evə. Dediyimiz yerə, hə. Baldızı gilə gətirirlər. Bəli, bəli. Aldadırlar o məqsədlə gətirirlər ki, onun
Ali məhkəməyə yola salacaqlar Bakıya. Yəqin ki, burada Tofiqlə boşanma məsələsinə görə gedirdi söhbət. Həmin dönəmə görə, Zaur müəllim, mənim yaddaşım məni yanıltmırsa ki, yanıltmır, bunlar artıq rəsmi boşanmışdılar. Məhz rəsmi boşanmadan sonra bu qadın başladı, öz valideynləri tərəfindən təqibə məruz qaldı və onun bunun evində yetim zavallı gizlənməyə başladı ki, o hökümlü ana onu başına bir iş açmaz. Ananın ölümünə inanmırsan, amma bir şey söyləmək istəyirəm ki, o adam bura gəlib və dəyərli ekspertlər, Gülnar xanım, 82-ci ildə elə bir hadisə baş verib ki, o bu hökmdə yazılan hər şeyi təsdiq eləyir. Təsdiq eləyir ya təqzib eləyir? Təsdiq eləyir. Təsdiq eləyir. Nəyi bilirsiniz? Əsas. Qadının ölümünü. Və niyə? Qadın ölüb, bu bir mənalıdır. Niyə? Bilirsən niyə? Qadın ölübdür. Bilirsən niyə? Ay Zaur müəllim. Əzizim. Baxın. Qadın ölüb. 82-ci ildə 81-dən söhbət getmir ha. Bilirəm. 82-dən söhbət gedir. 82-ci ildə hadisənin şahid olan insan bu hökmü təsdiqləyir. Hansı ki, həmin hökm çıxarılanda həmin adamın 40 yaşı var idi. Ən ağıllı yaşında. Və niyə təsdiqləyə bilər? Çünki belə bir şey olmadığı təqdir necə təsdiqləyə bilər? Yadımızdadır, Zal. Niyə olduğunu təsdiqləyir? İlqar, bilirsən niyə olduğunu təsdiqləyir? Orada... Gələcək bura o adam. Bəli. Haydidir. Şahidi daha sanırım. Mənim dayım buna baxır. Boynundan atmaq üçün yox. O adam bugün bu studiyaya gələcək. Çünki ancaq hadisənin şahidi ola bilər ki, onu təsdiqləyir. Danışacaq nələr baş veribdi. Yadınızdadır, əgər... Onu heç kim tanımır. Çünki o nə, saatlı Sabirabad, əlaqəsi yoxdur o adamın. Qohum əqrabanız da deyil. Bu hökmdə adı keçən adamlardan heç birisi deyil. Amma o bugün bura gələcək və hər şeyi burada özü danışacaq. Özü danışacaq, birazdan. Səbirli olun. Mən Zərifi salamlayıram. Xoş gəlmişsiniz, Zərif. Bir balaca icazə verin. Həkimimə təşəkkürümü bildirim gəldiyinə görə. Zərif, xoş gəldiniz və birazdan, İlqar, səbirli ol. Adamı özünüz də burada görəndə dəhşətə gələcəksiniz. İlqar, bu telefon zənginə sənin alo deməyini istəyirəm. Mikrofonu götür. De. Alo. Alo, eşitirəm. Alo. Alo. Dayındır. Hə, dayı. Eşitirəm. Dayı, yalvarıram sənə. Sən hər həqiqəti bilirsən. Ölüm ayağının altında. Sən mənə nə söz vermişdin? Mən səni axtarıb tapacağım. Ən sevdiyim bacıdır. Yalvarıram. Yalvarıram ayaqlarının altında, balın kimi mənə qəbul elə. Yəni o şeylər hamısı olub, icazə verilib, nə olubsa səhv deyilib və həqiqətən də bilənçidir, səhv deyilən kimidir. Bunu nə qədər olacaq, buyacaq görürüz, həmin şeydir. Yəni olan budur, olan budur bala. Famil kişi, rəhiləni vəli atanız öldürmüşdü. Bəli. Niyə öldürdü onu? Nə biləm, valla. Yəni, mən deyim, yəni ki, Ərəfədən mən burada olmamışam, Rusiyada olmuşam. Demək, çıxılanla iki gün qabağa mən gəlib çıxmışam. Mən elə sizin kimiyəm, oradalar kimi oradan buradan işitmişəm ki, bilənçi bir şey olub. Sonra, ki, türmədə yatanda, yanına gedib gələndə, Mən onunla xayiş elədim, yalvardım, yaxardım ki, bax, harada aldım. O mənə deyir ki, kürə atmışam, balam. Atmışam kürə. Yəni, mən özündən belə örgənmişəm. Yəni, o ərəfədə, bu şeylərdə, yəni, kətdə olsaydım, rayonda olsaydım, bilərdim də, nətərdə. Dayı, sənə nənəm həqiqətin hamısını danışıb, axı. Sən hər şeyi bilirsən. O 90 yıl... O 90 yaşında rəhmətə gedərkən sən onun məzarının üstündə necə ağlayırdın? Həmin bax, mən də anamı axtardam. Sən necə ağlayırdın onun üstündə?
sənə burada tam izah olundu, eşitirsən, tam izah olundu isə həmin şeylər, nə tər izah olubsa eləncəyidir. Famil kişi. Bəli. O vaxtlarda heç mi sənin atanın hirsini boğan adam yox idi ki, akşi sakitləşginən, öldürməginən, nəyisə sübut eləmişdilər. O, İmişlidə bir dənə anan adlı qadının evində yaşayırdı. Ondan qabaq Gülbikə adlı bir qadının evində qalırdı. Bir ay Gülbikənin evində qalmışdı Rəhilə. Ay cavab. Bəli. O bir kişi evində qalmırdı ki, qadının evinə sığınmışdı. Bir dəqiqə mənə də qulaq olsun. Yəni bu şayələr çoxdur. Yəni orada deyilən sözlərin bir 90% yalandı. Nə İmişlidə olmayıb bu. O rayonda olurdu. Ay dayı. Famil kişi. Bu hökmdə yazılıb, mən özümdən demirəm, şayə demirəm. 1981-ci ildə çıxarılan hökmdə, ölüm haqqında hökmdə deyilir ki, Rəhilə Gülbikə adlı bir qadının evində İmişlidə bir ay gizli yaşayıb, daha sonra onu Anan adlı bir qadının evinə köçüb o evdən. Anan adlı qadının evinə köçəndə də sən familin bibisi qızı, xalası qızı, Xalası oğlu Yusifov var da, deyil mi? Aslan Yusifov. Bəli. Aslan Yusifovla xalan Xədicə hər dəfə ananın evinə gedib gəlirmişlər. Və deyilənə görə Vəli kişi onların vasitəsi ilə Rəhiliyə pul göndərirmiş dolanışığı üçün, güya deyilənə görə. Və anansa sonradan məhkəmədə təsdiqləyir ki, Təksib edir ki, Rəhiliyə heç kim pul gətirmirdi. Sadəcə olaraq mənim evimə gəlib gedən adamlar Aslan Yusifov idi, bir də Xədicə idi. Anabala ikisi gəlib gedirdilər. Və daha sonra Xədicə ilə Aslan Rəhiləni ananın evindən düşüb, beynini bişirib götürüb gətirirlər öz evlərinə. Öz evlərinə gətirəndən sonra atanın Vəli kişini də çağırırlar ki, gəl ginən gətirmişik. Vəli kişi də gəlir oradan aparır, gedir külün qırağında gülləliyir, öldürür. O nə üçün gətirmişəm deyib. Onu mən bilmirəm nə üçün gətirmişdi. Onu aldadıb gətirmişdi ki, səni Bakıya yola salıram, Ali Məhkəmiyə. Xeyr, aldatma söhbəti olmaz. Hökümdə deyir, famil kişi, deyirsən ki, danışılanlar... Həmişə ora gəlib gedirdi. Aha, hökümdə deyilir ki, ata etiraf eləyib ki, Vəli kişi... Hökm mən bilmirəm, hökmdən nə yazılıb-yazılmıb, ancaq hökmdə yazılan, hökmdə yazılan 1981-ci ildə atanın verdiyi ifadələrdir, Vəli kişinin verdiyi ifadələrdir. Və bugün bu İlqar niyə buradadır və biz bugün nəyi müzakirə eləyəcəyik? O vaxt meyit tapılmadı. Ancaq 82-ci ildə... Çünki müzakirələr buna görədir. Ölüb, öldürüb, kim öldürüb, kim öldürməyib, bu artıq baş veribdir. Və bizim araşdırmaların altından elə bir məqam da çıxdı ki, o insan gəlib bura, bir şahid kimi gəlibdir. Və mən onu dinləməliyəm burada studiyada. Dəvət eləyəcəm birazdan studiyaya.